Rafael Ağayev və Qurban Tağıyev Azərbaycan Karate Federasiyasının Dünya Karate Federasiyası üzrə vitse-prezidenti vəzifəsinə təyin olunublar. Bu barədə Azərbaycan Karate Federasiyasının mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, digər dəyişiklik yığma komanda ilə bağlıdır. Belə ki, Şahin Atamov kişilərdən ibarət yığmanın baş məşqçisi təyin edilib. Ona Niyazi Əliyev və Rəşad Hüseynov köməklik göstərəcəklər.